Mən bugün Kanal 13-ün izləyicilərini salamlayıram. Xoş gördük sizləri. Vaxtaşırı olaraq mən sizinlə Azərbaycandakı siyasi vəziyyəti müzakirə edirəm, sosial vəziyyəti dəyərləndirirəm. Çalışıram hadisələrə obyektiv qiymət verməyə çalışım. Cəmiyyətimizin nəyə görə bu vəziyyətdə olması ilə bağlı suallara cavabı birlikdə müzakirə edək. Və zaman-zaman mən sizin nəzərinizə müxtəlif faktları, müxtəlif dəlilləri çatdırıram və çalışıram ki, Azərbaycanda mövcud ictimai, sosial problemlərin, siyasi problemlərin, iqtisadi problemlərin, maliyyə problemlərinin köklərini izah edeyim. Bugünləri mən sizinlə Azərbaycan iqtisadiyyatının əsas tərəfi olan neft sənayesini müzakirə eləmək istəyirəm. Bu, strateji sahənin nəyə görə Azərbaycan iqtisadiyyatının lokomotivi olmalı olduğu halda, Azərbaycan dövlət büdcəsindən, Azərbaycanın Mərkəzi Bankından, Azərbaycanın Dövlət Neft Fondundan vəsait mənimsəyir. Nəyə görə Azərbaycana gələn neft pulları iqtisadi inkişafımızın səbəbi ola bilmir? Nəyə görə Azərbaycanda korrupsiyanın miqyası ildən ilə artır və bununla yanaşı Azərbaycan cəmiyyətinin iqtisadi və sosial vəziyyəti ildən ilə zəifləyir? Bu, aydın məsələdir ki, Azərbaycanın imkanları hakimiyyət qurumları tərəfindən, hakimiyyətdə oturan şəxslər tərəfindən mənimsənilir. Ayrı-ayrı formalarda xarici dövlətlərin iqtisadiyyatına yatırılır. Bu, pul forması da ola bilir, əmlak formasında da ola bilir, istehsalat formasında da ola bilir. Zaman-zaman biz mətbuat vasitəsilə ayrı-ayrı Azərbaycan hakimiyyətində olan şəxslərin Avropa biznesləri haqqında, onların Avropadakı şirkətlər haqqında, yatırımlar haqqında, sərmayələr haqqında və yaşadıqları həyat haqqında, ailə üzvlərinin davranışı haqqında məlumatlar əldə edirik. Hardan da bizim Azərbaycan məmurlarına gəlib çatan o pullar, mənbəyi hardandır, necə oldu ki, qısa müddət ərzində Azərbaycanda tamamilə böyük imkanlara malik olmayan insanlar milyardərə çevrildilər. Baxmayaraq ki, milyardərə çevrildilər, Azərbaycanda hələlik bir nəfər də olsun rəsmi milyarder mövcud deyil. Sanki Azərbaycanda fırlanan və Azərbaycan vətəndaşları tərəfindən dünyanın müxtəlif dövlətlərindən yatırılan vəsaitlərin özü mövcud deyil. Çünki bu vəsaitlər şəffaf deyil və bu şəffaflığa nail olunması üçün Azərbaycanda heç bir iqtisadi hüquqi addım atılmır və Azərbaycan bu cür qeyri-hüquqi müstəvidə, hüquqdan kənar müstəvidə yaşamaqda davam edir. Beynəlxalq təşkilatların, beynəlxalq dünya təşkilatlarının, iqtisadi qurumlarının verdiyi hesabatlardan bəlli olur ki, Azərbaycanda kölgə iqtisadiyyatının payı 60%-dir. Və bu, o deməkdir ki, Azərbaycanda dövr eləyən vəsaitin, rəsmi dövlət büdcəsinin 60%-i bizim rəsmi hesablarımızdan kənarda dövr edir, heç bir vergi gətirmir, heç bir dövlətə həmin pullardan ayrılma edilmir və o sahədə 60% pulun dövr elədiyi sahədə əldə olunan maddi gəlirlər Azərbaycan iqtisadiyyatında əksini tapmır. Bunun qarşısının alınmasının yolu Azərbaycanda korrupsiyanın qarşısının alınması, kölgə iqtisadiyyatının şəffaflaşdırılması, Azərbaycanda vergi hesabatlığının, gömrük hesabatlığının daha üstün hala gətirilməsindən keçir. Amma bütün bunların fövqündə Azərbaycanda iqtisadiyyatın müxtəlif segmentlərində görülən işlərin nə nəticə verməsi ilə bağlı mütləq araşdırmalar aparılmalıdır və Azərbaycanda bu kasıbçılığın, Azərbaycanda bu səfalətin, Azərbaycanda korrupsiyanın kökündə nəyin durduğunu axtarıb tapmaq bizim vəzifələrimizdən biridir. Mən elə gəlir ki, bunun üçün ən bariz nümunələrdən biri Azərbaycan Dövlət Neft Fondudur ki, zaman-zaman Azərbaycan iqtidarı Dövlət Neft Fondunun fəaliyyəti ilə bağlı müxtəlif hesabatlar verir, güya orada ehtiyatlarımızın artmasından danışır, güya orada hər şeyin qaydasında olduğundan deyir. Təbii ki, biz hakimiyyətin oponenti olaraq, hakimiyyətin siyasətinin təqibçisi və tənqidçisi olaraq bu məsələlərə aydınlıq gətirməli və ictimaiyyətə göstərtməli ki, Azərbaycan iqtidarı düz danışır yoxsa yox. Həqiqətən Azərbaycanda dövlət pulları, neft pulları, gələcək nəslə məxsus olan pullar düzgün mü saxlanılır, düzgün mü idarə edilir kimi suallara cavab tapmaq lazımdır. Düzdür, zahiri baxışdan belə görünür ki, Azərbaycan Dövlət Neft Fondu dünya standartları ilə formalaşdırılıb, dünya standartlarına uyğun tərtib edilib, onun fəaliyyəti şəffafdır, onun fəaliyyətinə beynəlxalq mühitdə fəaliyyət göstərən bir sıra menecerlər cəlb ediliblər,
onun hesabatlığı başqa qurumlarımızdan bir qədər fərqlidir. Amma bütün bunlara baxmayaraq, biz üçün Dövlət Neft Fondunun fəaliyyətinin qiymətləndirilməsində müqayisələr olmalıdır, alətlər olmalıdır ki, biz həqiqətən Neft Fondunun düzgün idarə olunması, neft pullarımızın düzgün istiqamətləndirilməsi sualına cavab tapa bilək. Bunun üçün ən yaxşı, ən bariz nümunə Norveç dövlətidir ki, Norveç dövləti də Azərbaycan kimi neft ölkəsi sayılır, xüsusən ötən əsrin 70-ci illərindən sonra və Norveç xalqı dünyanın ən rifahlı xalqlarından biri kimi özünün idarəçiliyini, özünün dövlət quruluşunu elə tərtib edib ki, neft pullarını elə istiqamətləndirir ki, bugün Norveç həm Avropa məkanının, həm dünya miqyasında olan, kürəsəl miqyasında olan dünya dövlətlərinin aparıcı dövlətlərindən birinə çevrilib. Onda sual olunur, nəyə görə 1860-cı illərdən, hətta bəzi məlumatlara görə 1848-ci ildən sənaye üsulu ilə neft əldə edən, neft hasil edən, neft emalı ilə məşğul olan Azərbaycanda bu günləri bu cür əhalinin sosial vəziyyəti var, rifah halı var və Azərbaycanda nəyə görə neft fondunda cəmi 40 milyard dollar vəsait olmalıdır? Bu suala cavab tapmaq üçün ilk növbədə biz Norveç təcrübəsinə müraciət etməliyik. Norveçdə Neft fondu 1996-cı ildə yaranıb və Norveç xalqı qərara gəlib ki, neft tükənən nemətdir və gələcək nəsillərin həyatını təmin etmək üçün, gələcək nəsilləri yaşatmaq üçün neft pullarından əldə olan gəlirləri məsrəf etmək deyil, israf etmək deyil, həmin gələcək nəsillər üçün kumulyasiya etmək, cəmləmək, saxlamaq və inkişaf elətdirmək kimi bir vəzifəni icra etmək lazımdır. Həmin ildən Norveçin pensiya fondu formalaşdırılıb və 1996-cı ildə formalaşdırılmış Norveç neft fondunun bugünkü aktivlərinin dəyəri 1 trilyon dollardan yüksəkdir və ildən ilə həmin vəsait artan xətlə davam edir. Deməli, Norveçdə neft 1970-ci illərdən təxminən 1960-larda onun kəşfiyyatı başlayıb, dənizdən çıxarılma metodikası işlənməyə başlayıb, amma 1970-ci ildən həmin dövlət neft hasil etməyə başlayıb və bugünə qədər də neft hasilatı uğurla davam edir. Norveç dəniz mühitində neft çıxartmaq, ən dərin qatlardan neft çıxartmaq təcrübəsinə malik olan bir saylı dövlətdir. Onun bu praktikada tətbiq etdiyi üsullar, yeniliklər, tətbiq olunan metodika dünyanın heç bir dövləti tərəfindən əldə edilməyib və onlar bu sahədə pionerdirlər, ilkdirlər və öndə gedəndirlər, avantqarddırlar. Norveçlilər neft fondunu tərtib edən zaman ilk növbədə şəffaflığa nail ola biliblər. Dünyanın, demək olar ki, bütün dövlətlərində Norveç pensiya fondunun vəsaitləri yerləşdirilib və siz əgər Norveç neft fondunun səhifəsinə daxil olarsınızsa, o neft fonduna məxsus vəsaitlərin, daşınmaz məmlakin, istiqrazların mı, qiymətli kağızların mı, harada, hansı dövlətin ərazisində, hansı şəhərdə, hansı şirkətdə yerləşdirilməsi ilə bağlı çox şəffaf məlumat əldə edə bilərsiniz. Yetər ki, siz oradakı xəritəyə daxil olasınız, o xəritədə işıqlandırılan nöqtəni tıklayasınız və həmin tıklanmadan sonra açılan səhifədə siz açıq şəkildə dövləti, həmin dövlətin ərazisində yerləşən şəhəri, həmin şəhərin ərazisində fəaliyyət göstərən şirkəti və həmin şirkətə yerləşdirilmiş Norveç pensiya fondu tərəfindən vəsaitin məbləğini, alınmış istiqrazların, alınmış qiymətli kağızların nominal dəyərini, alış qiymətini və bugünkü bazar qiymətini müəyyən edə bilərsiniz. Bu, bütün dünya boyu Norveç pensiya fondunun yerləşdirdiyi vəsaitlər haqqında aydın məlumat almağa kifayət edir. Eyni zamanda səhifəyə daxil olan zaman hər şeydən əvvəl siz saniyə bə saniyə dəyişən neft fondunun aktivlərinin onlayn rejimdə, onlayn şəkildə dəyişməsini, mənfəətin artıb azalmasını saniyə bə saniyə müşahidə edə bilərsiniz. Amma Azərbaycanda mən bir məlumat da verim Norveç Neft Fondu ilə bağlı. Norveç Neft Fondu bir qayda olaraq gəlirlə işləyir. Onun illik gəlirləri illər ərzində 10% illik gəlirləri, 10-25% arası dəyişib. Düzdür, onların cəmi bir dəfə minusla, mənfidə işlədiyi dönəm olub. Amma yerdə qalan dövrlərdə Norveç Neft Fondu gəlirlə işləyir. Əsasən də onların illik gəlirləri 10-25% arasında dəyişən gəlir məbləğ olub. Ancaq biz öz doğma milli neft fondumuzun
məlumatlarına müraciət edəriksə, o məlumatlar haqqında məlumat almaq istəyəriksə, biz səhifəyə daxil olan zaman ancaq neft fondu haqqında, onun gəlirləri, investisiya portfeli haqqında məlumat əldə edə bilirik. O portfelin hesabına alınan daşınmaz əmlakın, qızıl külçənin, istiqrazların, qiymətli kağızların məbləğini görə bilirik. Bu, neft fondunun şəffaf şəkildə saytında yerləşdirilmiş məlumatdır. Azərbaycan xalqına məxsus olan həmin pulların hansı valyutada nə qədər saxlanması haqqında da məlumat əldə edə bilirik. Yeri gəlmişkən, deyim ki, 18-ci il yekunlarına görə Azərbaycan Dövlət Neft Fondunun aktivləri 38 milyard 515 milyon dollar məbləğində olub. Həmin vəsaitin 76,5% istiqraz və pul bazarı alətləri formasında, 12,8% səhmlər, 5,3% daşınmaz əmlak, 5,4% isə qızıl formasında saxlanmaqdadır. Maraqlısı, ötən ilin iqtisadi fəaliyyətinə görə Dövlət Neft Fondunun Azərbaycan pullarını necə istifadə etməsi və necə məsrəf etməsi ilə bağlı məlumatlardır. Yeri gəlmişkən, onu deyim ki, ötən il ərzində 40 milyarda yaxın vəsaiti, Azərbaycan Dövlət Neft Fondu dövr etdirərək cəmi 0,35% simvolik bir gəlir əldə etmiş kimi görsənib. O cümlədən həmin məbləği dövr etdirərkən istiqrazlar və pul bazarı alətləri ilə cəlb olunmuş 76, toplam 76,5% vəsaitin cəmi 0,68% gəliriyi olub. Səhmlərdən biz ziyan etmişik, hansında ki 12,8% aktivlərimiz yerləşdirilib. Həmin sahədə 0,87% ziyan etmişik və daşınmaz əmlakda 5,3% gəlirimiz olub ki, orada da vəsaitlərimizin bizim 5,3% yerləşdirilməsinə baxmayaraq 0,54% gəliririk nümayiş etdirilib. Yəni, bu ötən illərlə müqayisədə ən kiçik göstəricidir, və bu illər ərzində neft fondunun fəaliyyəti nəticəsində əldə olunan gəliririk ötən il ən aşağı səviyyədə olub. Misal üçün, 17-ci ildə bu rəqəm 1,88% olub. 16-cı ildə bu rəqəm 1,92% olub. Görünür ki, Azərbaycan Dövlət Neft Fondu ildən ilə zəifləyir və bu zəifləmə nəticəsində Azərbaycan vəsaiti düzgün istifadə edilmir. Mən müqayisə üçün ona görə illəri gətirdim ki, Norveç Neft Fondunun yaranması ilə Azərbaycan Dövlət Neft Fondunun yaranması arasında il cəmi 3 ildir. Azərbaycanda neft fondunun yarandığından sonra cəmi 3 il arayla Norveç neft fondu bir qədər əvvəl bu işə başlayıb. Buna baxmayaraq, Azərbaycan neft fondunun aktivləri ilə Norveç neft fondunun aktivləri arasında 30 dəfəyə yaxın, 25 dəfəyə yaxın dəfədən gedir söhbət. Vəsait fərqi var və bu fərq də, ondan irəli gəlir ki, Azərbaycan pulları bizim neft fondu tərəfindən düzgün idarə olunmur. Necə ki, Azərbaycan iqtisadiyyatı bütövlükdə düzgün idarə olunmur, eyni ilə də Azərbaycanda neft pullarımız da, neft fondunda yatan vəsaitlərimiz də düzgün idarə olunmur. Mən dedim ki, Azərbaycan vəsaitinin, dövlət neft fondunda yatan vəsaitinin 5,3%, 2 milyarda yaxın vəsaiti təxminən daşınmaz əmlakda saxlanılır və bu daşınmaz əmlak dünyanın müxtəlif cəhətlərində, müxtəlif istiqamətlərində, o cümlədən Londonda, Moskvada, Parisdə, Seulda, Tokyoda, Milanda müxtəlif əmlaklar, daşınmaz əmlaklar biznes mərkəzləri formasında istifadə edir. Bir anlığa düşünün, Azərbaycan pulları hesabına alınan Seulun mərkəzində iki böyük biznes mərkəzindən il ərzində nə qədər vəsait gələ bilər? Biz o haqda məlumat əldə edə bilmirik. Azərbaycan Dövlət Neft Fondu Azərbaycan xalqından bu məlumatı gizlədir. Neft fondunun səhifəsinə daxil olan zaman ancaq bu binalar haqqında məlumat ala bilirsən, bu binalar kimin icarəsinə verilib, o icarədarlar kimlərdir, nə qədər adam hansı vəsaitlə orada icarədə əyləşir, ümumiyyətlə, binalar fəaliyyət göstərirmi, göstərmirmi, o icarə pulları nədən ibarətdir, hansı məbləğdən ibarətdir, həmin vəsaitlər necə istifadə edilir və nəyə görə həmin vəsaitlərdən əldə olunan illik gəlir 1% altındadır.
bu cür idarəçilik olmur. Hamı bilir, biz Bakıda yaşayırıq. Bakıdakı vəsaitlərin, daşınmaz əmlakın icarəyə verilmə qiyməti həmin əmlakın dəyərinin təxminən məbləğindən asılı olaraq 0,5-1% arasıdır, aylıq gətirdiyi gəlir. Bu o deməkdir ki, həmin daşınmaz əmlak paytaxtımızda, öz toxunulmaz yerimizdə, məkanımızda illik gəliri 6-12% arası olmalıdır. Və bir anlığa düşünün ki, Azərbaycan vəsaitləri bu cür Seulda, Parisdə, Moskvada, Londonda yerləşdirilməsinə baxmayaraq, həmin vəsaitlər heç illik 1% gəlir gətirmir. Bu cür idarəçilik yol verilməzdir və Azərbaycanın bu vəziyyətə düşməsinin səbəbi məhz Azərbaycan vəsaitlərinin bu cür qeyri-effektiv idarə olunmasındadır. Yeri gəlmişkən, onu da deyim ki, neft fondunun idarə olunmasına bir sıra xarici şirkətlər cəlb edilib, həmin xarici şirkətlərin idarə olunma təcrübəsi kifayət qədər, vəsaitlərin idarə etməsi təcrübəsi kifayət qədər böyüdür. Bununla belə, nəinki həmin şirkətlər, nəinki Azərbaycan Neft Fondunun əməkdaşları bir yerdə Azərbaycan dövlət pullarını, Azərbaycan xalqına məxsus olan vəsaitləri düzgün idarə edə bilmirlər. Məhz bu yaratmaz idarəçiliyin nəticəsidir ki, Azərbaycanda dövlət neft fonduna cəmlənmiş vəsait, Norveç neft fonduna cəmlənmiş vəsaitdən 25-26 dəfə az vəsaitdir və biz öz pullarımızı inkişaf etdirə bilmirik. Və bu adamlar, bu şəxslər bu pullara öz vəsaitləri kimi baxırlar. Cari ildə dövlət büdcəsində 11 milyard həmin dövlət neft fondundan transfer edilib, hökumətin yaratmaz və bacarıqsız siyasətini ört-basdır eləmək üçün, öz imkanlarını artırmaq üçün, öz istədiklərini həyata keçirmək üçün dövlət neft fondunun vəsaitləri, gələcək nəslin vəsaitləri dövlət büdcəsinə transfer edilir və bugünkü cari hökumət tərəfindən mənimsənilir və bir sıra hallarda oğurlanılır. Və gələcək ildə də, növbəti ildə də bizim dövlət neft fondundan görünməmiş, misli görünməmiş məbləğdə olan məlumat belədir ki, layihədə 13 milyard manata yaxın vəsaitin transfer olunması ehtimal edilir, gözlənilir. Bu o deməkdir ki, Azərbaycan hakimiyyəti öz idarə edə bilməməsi, öz idarəçiliyinin zəif olmasını neft pulları ilə ört-basdır edir. Təbii ki, Azərbaycan dövlət neft fondunun fəaliyyəti ilə Norveç neft fondunun arasındakı fərq yaratmaz idarəçilik, bax, buradan hökumətin bütövlükdə siyasətindən törəyir. Bu səbəbdir ki, Azərbaycanda yürüdülən iqtisadi layihələr, Azərbaycanda tikilən zavodlar, Azərbaycanda tətbiq olunan iqtisadi layihələr heç biri özünü doğrultmur və ildən ilə Azərbaycan dövlətinin zəifləməsinə, onun ixracat potensialının artmamasına, valyuta gəlişinin qarşısının alınmasına və bütövlükdə Azərbaycan iqtisadiyyatının biabırçı vəziyyətdə yaşamasına gətirib çıxarıb səbəb olub. Bu günlər Azərbaycan ixracatının 90%-i yenə də neft məhsullarıdır, yenə də Azərbaycanın iqtisadiyyatının əsas hissəsi 94-95% paytaxtda toplaşıb, Azərbaycanda əldə edilən, yaradılan dəyərin 90%-dən artığı paytaxtın payına düşür və bu baxımdan Azərbaycan hökuməti öz idarəçilik təcrübəsində, öz idarəçilik taktikasında yanlış alətlərdən, yanlış istiqamətlərdən istifadə edir ki, onların da biri Azərbaycan iqtidarının pambıq ideyasıdır, pambıq avantürasıdır ki, Azərbaycanda pambıqçılığın inkişaf etdirilməsi adı altında, Azərbaycanda pambıqçılığın güya Azərbaycanın ixracat potensialının yüksəldilməsində, iş yerlərinin yaradılmasında oynayacağı pozitiv fikirlər yanlışdan başqa, fiyaskodan başqa bir şey deyil. Yeri gəlmişkən, onu deyim ki, eyni problemlər Azərbaycanda şəkər tozu istehsalı sahəsində də ötən 2 ildə yaşanıb, eyni problemlər Azərbaycanda taxılçılıq və konkret olaraq buğda sənayesinin buğda istehsalında da yaşanılıb, Azərbaycan hakimiyyətinin irəli sürdüyü tədarük və təhcizat agentliyinin iflasa uğraması da Azərbaycan iqtidarının növbəti ideya iflasıdır. Nə qədər ki, Azərbaycan iqtidarı Azərbaycanda şəffaf iqtisadi idarəçiliyə, Azərbaycanda liberal bazara, Azərbaycanın bütün dünya kimi dünya ticarət təşkilatına üzv olmasına maneçiliyin aradan qaldırılmadıqca davam edir. Bu, Azərbaycanda nəyinsə iqtisadi sahədə inkişaf etdirilməsinə, vətəndaşların iqtisadi fəallığının yüksəldilməsinə nail ola bilməyəcək. Azərbaycanda kənd təsərrüfatının qaldırılmasında, Azərbaycanda inkişaf etdirilməsində kənd təsərrüfatının dövlət dəstəyi kəsilməlidir. İnsanlara, bizim işgüzar insanlarımıza
kəndli kimi deyil, fermer kimi fəaliyyət göstərməyə şərait yaradılmalıdır. Bunun üçün kənd təsərrüfatına çox aşağı faizlərlə, o cümlədən mən hesab edirəm neft fondundan aşağı faizlərlə kreditlər verilməlidir. Konkret kreditlər ünvanlı olmalıdır, konkret kreditlər istiqamətli olmalıdır. Azərbaycanda aqrar sektorun elmi potensialı yüksəldilməlidir. Gəncə Kənd Təsərrüfatı Akademiyası gücləndirilməlidir. Azərbaycan dövlətinin himayəsinə götürülməlidir. Bu sahədə dünya təcrübəsi öyrənilməlidir. Hollandiya təcrübəsi Azərbaycana gətirilməlidir kənd təsərrüfatı sayəsində. İsrail təcrübəsi kənd təsərrüfatı sayəsində öyrənilməlidir. Azərbaycanın endemik, Azərbaycan üçün xas olan kənd təsərrüfatı sahələri yenidən dirçəldilməlidir. Taxılçılıq və konkret olaraq buğda sahələri artırılmalıdır. Pambıqçılıqdan bir tərəfli qaydada imtina edilməlidir. Strateji məhsul olan buğda istehsalı genişləndirilməlidir. Azərbaycanın ərzaq təhlükəsizliyi məsələsi hökumətin birinci dərəcəli prioritet məsələsi olmalıdır. Azərbaycan kənd təsərrüfatı məhsullarının ixracat potensialı və diversifikasiyası artırılmalıdır. Bunun üçün Azərbaycanda müasir dünyanın tələblərinə uyğun olan qablaşdırma sistemi tətbiq edilməlidir. Dünyanın bu lojistik imkanları Azərbaycana gətirilməlidir və Azərbaycanda ən yüksək texnologiyalar tətbiq edilməlidir. Azərbaycanda bir sıra dünyada icad olunan üsullar, texnoloji üsullar gətirilməlidir. Misal üçün, Hollandiyada pomidor növü icad ediblər ki, Azərbaycanda 100 kiloqram pomidorun istehsalına əgər 100 kiloqramdan 108 litr su istifadə edilirsə, misal üçün, Hollandiyada tapılmış, icad edilmiş yeni növ pomidorun istehsalına cəmi 8 litr su cəlb edilir. Bu kimi texnologiyaların, bu kimi tətbiqatların Azərbaycana gətirilmədikcə, Azərbaycana tətbiq edilmədikcə Azərbaycan iqtisadiyyatının qalxınmasından, Azərbaycan iqtisadiyyatının potensialının yüksəldilməsindən danışmağın yeri yoxdur. Ona görə də müxtəlif iqtisadi forumlarda verilən müxtəlif bəyanatların yerinə isə Azərbaycanda normal iqtisadi praktika tətbiq edilməlidir. Azərbaycanda nəhayət ki, uzun müddət süründürməçilikdən sonra, 15 il süründürməçilikdən sonra Azərbaycanda rəqabət və anti-insar agentliyi yaradılmalıdır, qanunvericilik tətbiq edilməlidir bu sahədə. Baxın, 18-ci ildə Azərbaycanda meteorologiya standartlaşdırma idarəsi ləğv edilib. Yerində demək olar ki, heç nə yaradılmıyıb və bu günləri faktik olaraq o sahədə fəaliyyət göstərilmir. Azərbaycanda satın almalara nəzarət xüsusi götürülməlidir nəzarətə və burada olan korrupsiya faktoru aradan qaldırılmalıdır. Azərbaycanda hesablama palatasının imkanları artırılmalıdır. Hesablama palatası bilavasitə prezidentə tabe etdirilməlidir. Nə qədər ki, biz bunu edə bilməmişik, Azərbaycan xalqının rifahından danışmağın heç bir yeri olmayacaq. Azərbaycanda bu görüntü xarakteri, Mavrordi tipli fəlsəfə ilə, cəmiyyətin aldadılması fəlsəfəsi ilə Azərbaycan xalqı uzağa gedə bilməz. Bu hakimiyyətin etdiyi bütün işlər, bütün addımlar Azərbaycan xalqını ziyanladı. Baxın, Azərbaycan baş naziri öz fəaliyyət göstərdiyi bir il ərzində Azərbaycan xalqının yadında nə ilə qalıb? Gilə meyvələrin toplanmasına rüsumun tətbiq edilməsi ilə bağlı. Azərbaycandan çıxarılan kələmə 1 dollar, kartofa 2 dollar rüsumun tətbiq edilməsi ilə bağlı. Azərbaycan bayrağının təhqir edilməsi ilə bağlı. Yəni, bu fəlsəfədə, bu düşüncədə olan hökumət Azərbaycan xalqına heç nə verə bilməz. Və mən yekunda xalqıma müraciət edirəm ki, Azərbaycanda siyasi dəyişimlər olmayana qədər, Azərbaycanda siyasi fəallıq olmayana qədər, Azərbaycanda əhalimizin öz hüquqlarını müdafiə etmədiyinə qədər, Azərbaycan hökuməti üzərində xalqın nəzarətini bərqərar etməyənə qədər, Azərbaycanda büdcə oğurluğunun da, Azərbaycan neft pullarının mənimsənilməsində, Azərbaycan oliqarxlarının xarici biznes haqqında da, offshore hesabları haqqında da məlumatların gəlişində heç bir səngimi olmayacaq və Azərbaycan xalqının rifahı bugünkü vəziyyətdə olacaq, Dağlıq Qarabağ işğalda qalacaq, gürcülər bizdən yeni ərazilər istəyəcək və s. Bu cür biz yeni faktların şahidliyi eləyəcəyik və bunların qarşısına alınmasının yolu Azərbaycan xalqının siyasi fəallığından və hökumət üzərində nəzarət funksiyasını həyata keçirməsindən keçir. Bu baxımdan mən xalqımızı neft fondu üzərində, xalqımızı Azərbaycan iqtisadiyyatı üzərində, xalqımızı Azərbaycan vəsaitlərinin istifadə edilməsi, nəzarət
prosesini, prosedurunu həyata keçirməyə çağırıram və Azərbaycan xalqını siyasi fəal olmağa çağırıram. Biz öz siyasi institutlarımızı formalaşdırmasaq, siyasi partiyalarımızı gücləndirməsək, bu hakimiyyətin zəif olduğunu seçkilərdə nümayiş etdirməsi, bu neft pullarının da oğurlanması, iqtisadiyyatın da çökdürülməsi və digər bu kimi faktları biz zaman-zaman şahidi olacağıq və siyasi uğursuzluqlarımızın da rəhini və kökü mənfi mənada bu bizim iqtisadi strukturumuzun zəifliyində və yanlışındadır. Mən xalqımızı siyasi fəallığa səsləyirəm və siyasi partiyalara dəstək verməyə səsləyirəm. Uğurlar arzu edirəm hər bir Azərbaycanlıya və hər bir Azərbaycanlı ailəsinə. Təşəkkür edirəm diqqətinizə görə.